Mən bir söz dedim en sonluqda Aydan. Dedim sevdiklerinizin elinden möhkəm möhkəm tutun ki itirərkən ağlamayasınız. Düzdü mü? Nərmindən mənə vaxt alın Şahin, xayiş edirim. Düzdü. İnsan itirdən sonra qiymətini bilir. İtirməmişdən bəraq bilmir. Amma əslində qalsa itirməyin. Sən 28 ildə anasız nələr yaşadın? Mənə bircə cümlə ilə ifadə et Ayda. Mən yaşamadım ki anasız. Sadəcə anasız qız. Heç kim mən öz-özü büyüdürsən. Necə deyim? Hər yerdə gözün ana axtarır. Bax o anan gözünün önündə sən dəhşətli bir faciəni yaşamsan da. O balaca bacına o ayağı bağlı ikinizi də çarpayıya bağlayıblar. Onda necə o yeməyi yedirdirdin? Bilmiyorum, bacım bilirsin, deyim bacım. Yaxşı ki, mənim boğmamsan. Mənim anamın yardıcarıdır. Bəlkə onu qorumalıydım. Və sən həmən gecə atan və baban yoxa çıxıb. Bəli, babam atan yoxa çıxıb. İnanırsan mı ki, atan sağdı? İnanıram. Nəyə görə? Nə bilim, çünki yuxulamda onu sağ görürəm. Nə deyir sənə? Mən axtar. 28 il əvvəl, 28 il əvvəl ana və nənə öldürülür, ata və baba itkin düşür həmən gecə o evdən. Və sən deyirsən ki, atam sağdır. Bəli. Sağ olan ata 28 il əvvəl o 3 yaş və 2 yaş yarımlıq uşağı düşünmədi mi qızım? O sağdır, bəlkə də gələ bilmir. Çünki mən inanmıram ki, anamı öldürür. Yəni, düşünün də bir ata ki, öz balasının üçün gedir fəhlələyir, qoymur, acı qalsın. Necə qıyar balalarına, gələcək körpəsinə.